Çək onu qoyalım. Kiralı dana, damarlı dana. Buna baxın o. Yaxşı, biz gətirəklər sonra. Badamla malak. Bolqar biberli badam. Bu. Uçak koyuldu bir şey. Bu lafçı adamı gəldi. Toxundan saxlarıq. Bunların da ötəsi toxun. Sonrası qaymaq göbərək. Sonra 8 kilo. Şarkı köfte başlaydı. Can eti dişləri. Kuzu buğulaması. Bu biraz Soğukda qalsın, şey.